Gerçi mən eşkəciri bağrımı o deyiləmişəm. Allah Allah bağırıb Allahı yad eyləmişəm. Demişəm aşiqi haq rahi xuda sevda mənəm. Məcnunun səhran işin ol sərabı leyla mənəm. Düşmüşəm dərigi nur isrə belə dövranə. Gəlmişəm hüsnü yarın təsirində imanə. Görmüşəm küllü məhəbbət məni candan eləyir. Can gedib qeybə çıxır, haq nəzəri dövrə çıxır. Hər şey əlad olanın ruhatımız dövrə çıxır. Fırlanıb əflak eş, varlığı canan eləyir. Nə deyim, tale yazım, haq qədərim nur yoludur. Qulam qulluq edirəm, qullara dəstur yoludur. Kim çıxıb rahi məhəbbətdə belə hallara, kim düşüb ərşə qədər getdiyimiz yollara, son sözü duymaq üçün canını fəda eləyib, Nuh minib cəmisinə, göylərə nida eləyib, açılıb qeyb qapısı Allahım səda eləyib, İbrahim oda düşüb, Musa da turda alışıb, İsa çarmıqda qalıb qeybə çəkib Tanrı onu, Məhəmməd meyracaha, rəhməti nura qarışıb, yenə də son sözünün nöqtəsi Allah deyilib. Allah Allah bağıran sirri məhəbbətlərinə, aşiqi haqq olanın cəzbi rəğbətlərinə, könlünü ateş niran kimi yandırmaq ilə, çevirən qüdrət ilə rəhmanın cənnətlərinə, ol niham püskürən vulkanlarına, ah deyilir. Yolumuz haq yoludur, haq yoluna rah deyilir. Bir sədi doğru yeri, doğru yürü, doğru danış, sev ki sevmək ilə sən varlığında haqqa qarış, Haqqı tut, haq mizanı hər şeyə üstün gələcək. Ateşi eşkin ilə könlünə haq din gələcək. O dinin sahibinə bağla ipi, o ip ki haq kəlamı, Quranda Allah deyilir. Küllü aləm səbəbi yaranışın qayəsi var. Nuri Əhməd deyilir, Allahımın mayəsi var. Mələklər mət eləyir ismişanı nuri xuda. Rəbbimiz bizləri sadiq qılaraq, etməsin deyiliyi nurumuzu bir dəmdə cüda. O zat-ı şərifdir ki, bütün aləmə rəhmət doğulur. Qəlbində zərrəsinə şövqü məhəbbət doğulur. Zövqünü bürmüş olan kimsələrə açı fəlah qapısın, şöyləyi cənnət doğulur. Nəfsi haqdan vəsb-i nur, canı canana sürür zikri Məhəmməd doğulur. Ayə-i Quran ilə göndərilib bəndələrə, lövh-i məhfuzda yazıb tərif edib Allah özü, şah deyilir.